Polis Xaçmazda silsilə əməliyyatlar keçirib. Əməliyyat zamanı 400 kilograma yaxın narkotik tutulub, bununla yanaşı silahları da olub. Xaçmaz rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin kultivasiyası ilə məşğul olan və qanunsuz odlu silah sursat saxlayan şəxslərə əməliyyatlar keçirilib. Əməliyyatlarla rayon sakinləri Faiq Cəmilov, Fərid İsayev və Emin Vəlibəyov saxlanılıblar. Onlardan kultivasiya yolu ilə yetişdirdikləri ümumilikdə 379 kg çəkidə 355 ədəd çətənək yolu aşkarlanıb. Həmçinin keçirilən tədbirlərlə rayon sakini Ravid Ağkişiyev saxlanılıb, ondan 2 ədəd tapança, 1 ədəd patron darağı və 7 ədəd patron aşkar olunaraq götürülüb. Faktlarla bağlı cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Emin Kərimov, Səs TV, Xaçmaz.